baxırsınız. Bir mövqeyim burada kim gözlərdiniz, qarşınıza mən çıxdım. Rahat əyləşin, sizə əyləncəli bir veriş gözləyir. Əgər dağ varsa, deməli yaşıllıq var. Yaşıllıq varsa, qoyun quzu da var. Səyahəti ilə böyük Qafqaz dağlarının ətəklərindən, mənim yaşadığım Zakatala'dan başlamaq istəyirəm. Bura cənnətdir, qızılgüllər diyarıdır. Sahəsi 1348 kvadrat kilometr, əhalisi 125.000 nəfərdir. Gedim, gəzim, görüm bir nə var, nə yox. Bu qədər adam bura niyə yığışıb? Deyəsən, burada festival var. Ooo, görün festivallarda nələr yaradırlar. Ooo, qoz, fındıq, şabalı, Zakatala əfsanələrdir ki bunlar. Zakatala gülü, çiçəyi, meyvəsi, təbiəti ilə tanınır. Zakatalada bir çox millətlər yaşayır. Bunlardan biri Safur, Avar, Tatar və s. millətlər vardır. Bir də ki, Zakatalanın Avar rəqsi vardır. Bu, Zakatalanın Avar rəqsi təkcə Azərbaycanda yox, bütün dünyada tanınır. Bəs sən bu rəqsi göstərə bilərsən? Yəni, bax, birimiz bir də oradan çıxmıyor, buradan çıxmıyor. Limon və feyva Azərbaycanın Lənkəranda yetişir. Lənkəran həmçəsi